Sabirabadda ölümlə nəticələnən ağır yol qəzası baş verib təfərrüat bir qədər sonra. Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərlərin saat 17 olan buraxılışını təqdim edirik studiyada Bəsti Qasımovadır. Əvvəlcə anonslara nəzər salaq. İslamofobiya ilə mübarizəyə dair beynəlxalq konfransın iştirakçıları Şuşada. Qonaqlar Yuxarı Gövhər Ağa məscidini ziyarət etdi. Qazaxıstan prezidenti Kasım Jomart Tokayev Azərbaycana gəlir. Dövlət başçısı səfər öncəsi mətbuata hansı məqamları açıqladı? 2 mini avtomobili toqquşdu, ölənlər və xəsarət alanlar var. Sabirabadda ağır qəza. İndi isə təfərrüat ilə. Bakıda keçirilən İslamofobiya ilə mübarizəyə dair beynəlxalq konfransın iştirakçıları Şuşaya gedib. Qonaqlar ilk olaraq Şuşa şəhərinin mərkəzi meydanında yerləşən Yuxarı Gövhər Ağa məscidini ziyarət ediblər. Məscid haqqında qonaqlara məlumat verilib, bildirilib ki, 1992-ci ildə Şuşa şəhərinin Ermənistan silahlı qüvvələrinin nəzarətinə keçməsindən sonra ölkə əhəmiyyətli tarix mədəniyyət abidəsinin interyerləri tamamilə dağıdılıb, binanın fasadına ciddi ziyan vurulub. Eyni zamanda qeyd edilib ki, minarələrinin minbər hissələri uçurulub. 2020-ci ildə 2-ci Qarabağ müharibəsindən sonra Şuşa şəhərinin azad edilməsi ilə məsciddə də bərpa işlərinə başlanılıb. 2023-cü ildə məscidin əsaslı bərpa işləri başa çatdıqdan sonra istifadəyə verilib. Davam edirik. Qazaxıstan prezidenti Kasım Jomart Tokayev Azərbaycana dövlət səfəri edəcək. Dövlət başçısı səfər öncəsi jurnalistlərin suallarını cavablandırıb. Səfər çərçivəsində keçirəcəyi görüşlər barədə danışan Kasım Jomart Tokayev ölkəsinin Bakı ilə İrəvan arasında sülh sazişinin bağlanmasında maraqlı olduğunu bildirib. Qazaxıstan prezidenti Kasım Jomart Tokayev Azərbaycana dövlət səfəri edəcək. Bu barədə Qazaxıstan prezidentinin mətbuat xidmətindən bildirilib. O, səfər çərçivəsində Azərbaycan prezidenti ilə danışıqlar aparacaq, həmçinin Qazaxıstan-Azərbaycan Ali Dövlətlərarası Şurasının ilk iclasında iştirak edəcək. Kasım Jomart Tokayev səfər öncəsi yerli medianın suallarını da cavablandırıb. O, Qazaxıstanla Azərbaycan arasında münasibətlərin yüksələn xətlə inkişaf etdiyini, siyasi, ticarət, iqtisadi, tranzit, nəqliyyat, enerji, kənd təsərrüfatı, mədəni, humanitar və digər sahələrdə əlaqələrin genişləndirilməsi istiqamətində sistemli işlərin həyata keçirildiyini vurğulayıb. Kasım Jomart Tokayev həmçinin Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin tezliklə bağlanmasında Qazaxıstanın maraqlı olduğunu, eləcə də regionun infrastrukturunun bərpasının təkcə Azərbaycanın deyil, bütün Cənubi Qafqazın inkişafına töhfə verəcəyini bildirib. O, Qazaxıstan şirkətlərinin Qarabağın dirçəldilməsi prosesində fəal iştirakından danışaraq, bu dəfəki səfər çərçivəsində Füzuli şəhərində Kurmanqazı adına Uşaq Yaradıcılıq Mərkəzinin rəsmi açılışının nəzərdə tutulduğunu diqqətə çatdırıb. O, həmçinin Transxəzər beynəlxalq nəqliyyat marşrutunun transkontinental ticarətin təşviqində və inkişafında rolundan bəhs edərək, gələcəkdə bu marşrut üzrə yükdaşımaların həcminin 10 milyon tona çatacağını bildirib. Kasım Jomart Tokayev Türk Dövlətləri Təşkilatının beynəlxalq arenada önəmli aktora çevrildiyini də vurğulayıb və bildirib ki, təşkilat çərçivəsində üzv ölkələrin ticarət dövriyyəsi 42,3 milyard dollara çatıb. Onun sözlərinə görə, Türk dövlətlərinin dünya ilə ümumi ticarət dövriyyəsi 1,3 trilyon dollara yaxındır. Amerika Birləşmiş Ştatlarının NATO-dan çıxması ilə bağlı xəbərlər yayılıb. Xarici diplomatlar bu barədə xəbərdarlıq edib. Bildirilib ki, Alyansa üzv olan Avropa ölkələri bu ssenariyə hazır olmalıdırlar. NATO-ya üzv olan Avropa ölkələri Amerika Birləşmiş Ştatlarının alyansdan çıxacağı ssenariyə hazır olmalıdırlar. Teleqrafın xəbərinə görə bu barədə bir sıra xarici diplomatlar xəbərdarlıq ediblər. Onların təxminlərinə görə bu variant Respublikaçı Donald Trump'ın prezident seçkisində qalib gələcəyi təqdirdə mümkündür. NATO-nun üzvü olan Avropa ölkələrinin paytaxtları Donald Trump'ın təhdidləri fonunda öz hərbi imkanlarını planlaşdırmalı və yenidən düşünməlidir. Məlumatda bildirilir. Qeyd olunur ki, Trump'ın Birləşmiş Ştatların NATO-ya üzvlüyü ilə bağlı sözləri böyük narahatlıq doğurur. Digər diplomat mənbəyə bildirib ki, mövcud vəziyyət bir daha Avropa İttifaqının NATO-dan hədsiz dərəcədə asılı olduğunu nümayiş etdirib. Üçüncü mənbə Avropa paytaxtlarını hərbi planlaşdırmanı nəzərdən keçirməyə və dövrün tələblərinə uyğun yenilənməyə çağırıb. Həmçinin Trump'ın Amerika Birləşmiş Ştatlarını NATO-dan çıxara və Avropanın müdafiəsindən imtina edə biləcəyi ilə bağlı qorxular da var.
Türkiye'de terrorçulara karşı əməliyyatlar devam edir. Bununla bağlı ülkenin Daxili İşler Naziri məlumat paylaşıb. Bildirilib ki, IŞİD terror gruplaşmasının üzvlərinə karşı keçirilən növbəti əməliyyat zamanı saxlanılanlar var. Türkiye'nin Sakarya vilayetinde IŞİD terror gruplaşmasının üzvlərinə karşı hayata keçirilən Bozdoğan 11 əməliyyatlarında 33 şübhəli şəxs saxlanılıb. Bu barədə Türkiye Daxili İşler Naziri Ali Yerlikaya bildirib. Qeyd olunub ki, saxlanılan şəxslər ölkədə 31 mart tarixində keçiriləcək bələdiyyə seçkiləri öncəsi terror aktı törətməkdə şübhəli bilinirlər. Keçirilən əməliyyat tədbirləri nəticəsində 4 sənədsiz tapança, 2 tüfəng, külli miqdarda xarici valyuta və çoxlu sayda qadağan olunmuş nəşirlər və təşkilati sənədlər ələ keçirilib. Azərbaycan Jurnalistlər Şəbəkəsi İctimai Birliyinin Qərbi Azərbaycanlıların doğma torpaqlarına qayıdışı mövzusunda istehsal etdiyi Nəsil Ağacı adlı sənədli filmin Özbək dilində nümayişi baş tutub. Təqdimat Özbəkistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzində keçirilib. Qərbi Azərbaycanda yaşayan və yaradan insanlarımızın sayı milyondan çoxdur. Yəni onların indiki yeni gənc nəsil də hansında nəzər alsaq, orada milyonlarla bizim Azərbaycanlımız yaşayır və o ərazini unutmaq mümkündür. Və ora o qayıtmaq arzusu, istəyi, bu formada tarixi yanaşmalar, hər ailənin özünün hekayəsi formatında biz bir film istədik. Səmimi bir formada olsun ki, hər bir ailənin fərqli-fərqli formatda, amma bir ümumi ailə, Qərbi Azərbaycan ailəsi haqqında bir gözəl bir görüntü yaratmaq istədi. Film kiçik-kiçik hekayələrdən ibarət böyük bir hekayədir. Bayağı da dedim, məqsəd ağacdır. Ağaca da məqsəd kimi baxmaq olar. Elə bizim də məqsədimiz o idi ki, bir film yaradıcı heyəti olaraq bir ağac, çoxlu budaqları olan bir ağac yaradaq. Film ağacı, nəsil ağacı. Filmin adını da elə ona görə nəsil ağacı qoydu. Belə bir dəvət gəldi ki, Özbəkistandakı Heydər Əliyev adına Mədəniyyət Mərkəzində təqdimatı olsun Özbək dilində. Orada həm çoxlu sayda bizim Qərbi Azərbaycanlı icmasının nümayəndələri yaşayır Özbəkistanda. Orada onlar cəmiyyəti müxtəlif yerlərində təmsil olunurlar. Onları dəvət edək. Eyni zamanda da Özbək cəmiyyətinin nümayəndələri, ictimaiyyət xadimlərini dəvət edir. Film zamanı doğrudan da tariximiz, mədəni irsimiz haqqında çoxlu ətraflı məlumatlar əldə etdik. Bu həm mənə bir təhsil istəyir kimi, həm də ailə üzvlərimizi, balalarımızı Azərbaycandan uzaqda olsaq da bu tariximiz haqqında ətraflı məlumat əldə etməmizə kömək elədi. Biz Göyçəyə qayıdacağıq. Göyçə bizimdir. Biz Göyçəni sevirik, o bizim Azərbaycan torpaqlarımızdır. Sabirabadda ölümlə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Hadisə rayonun Zalqarağaç kəndi ərazisindən keçən hissəsində qeydə alınıb. Belə ki, Mercedes markalı avtomobillər Chevrolet markalı nəqliyyat vasitəsinin toquşması nəticəsində sürücü 1989-cu il təvəllüdlü Ərzuman Süleymanov və 1978-ci il təvəllüdlü Zahar Mədətov dünyasını dəyişib. Xəsarət alan Sabirabad rayonunun Çöl Beşdəli kənd sakini 1996-cı il təvəllüdlü Elməddin Mustafayev Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Onun koma vəziyyətinə düşdüyü bildirilir. Hazırda ölənlərin şəxsiyyəti dəqiqləşdirilir. Davam edirik. Xırdalanda sursat aşkarlanıb. Bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Əraziyə mütəxəssislər cəlb edilib. Abşeron rayonu Xırdalan şəhəri ərazisində sursat aşkar edilib. Fövqəladə Hallar Nazirliyindən bildirilib ki, xüsusi riskli xilas etmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu hadisə yerinə cəlb edilib. Hüquq mühafizə orqanları əməkdaşları ilə birgə ərazidə müvafiq təhlükəsizlik tədbirləri görüldükdən sonra hadisə yerinə baxış zamanı aşkar edilmiş sursatların döyüş tətbiqinə yararı 1 ədəd F1 əl qumbarası, 1 ədəd M75 əl qumbarası, 2 ədəd UZR-GM partladıcısı, 668 ədəd 762-39 mm-lik mərmi olduğu müəyyən edilib.
Sursatlar mütəxəssislər tərəfindən zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb. Hadisə yerində və ona yaxın ətraf ərazidə əlavə axtarış zamanı başqa hər hansı təhlükəli və ya şübhəli əşya aşkar edilməyib. Artıq Novruz bayramına sayılı günlər qalıb. Buna görə də paytaxtda ənənəvi olaraq kənddən şəhərə yarmarkaları yenidən təşkil olunub. Bəs bu yarmarkalar qiymətləri vətəndaşların cibinə uyğundurmu? Əməkdaşlarımız araşdırıb, izləyək. Novruz bayramı öncəsi paytaxtda kənddən şəhərə yarmarkaları təşkil olunub. Bu yarmarkalarda fermerlər öz məhsullarını satışa çıxarıblar. Yarmarkalarda 25 bölgədən 100-dən çox çeşiddə olan məhsullar alıcılara təqdim olunur. Mən əsasən özüm fermerəm, həm arıcı fermer kimi də məşğul oluruq, həm də sitrus məhsulları, bir çıxı canlı bölgəsində asılı da əslində sitrus məhsullarıdır. Gördüyünüz kimi limon, mandarin, məsələn, apelsin bizim mövzədə. İndi mandarin, apelsin gətirmişəm, onları satıb qutarmışam, əsasən indi limon qalıb, limonları da satışa çıxardırıq. Alıcılıq qabiliyyəti necədir? Alıcı qabiliyyəti günü-gündən artır, yaxşıdır. Yəni ilk günlərdə biraz zəifçilikdir, indi şükür Allah, yaxşıdır. Hələlinə təzə gəlmişik, indi Allah razı olsun, indi qiymətlər də var da. Qanı eləyir qiymətlər. Hələlinə qanı eləyir, ancaq ki, biraz da aşağı olsa yaxşı olar. Haradan gətirmişsiniz almaları? Var oyun Hacıqayev kəndi. Öz məhsullarınızı? Bəli. Alıcılıq qabiliyyəti var? Alıcı qabiliyyəti də var, gördüyünüz kimi. Qəşəng, gözəl, soqlu, şirin almalardır 50 qəpikdən, ta manat yarmacan. Buyurub, xalqım, cəmatım gəlib istifadə eləyə bilərlər. Bunun çoxsu Qəbələdən gəlib qardaşım. Özüm də Qəbələliyəm. Yəni başda çoxsu öz mallarımız. Öz məhsullarımız. Diri mallar qozdu, fındıqdı, şabaltı, bəli öz məhsul. Alıcılıq qabiliyyəti necədir? Vallahi bir dəqiqə eləcək zəiflikdir, yəqin ki inşallah olar. Qiymətlər qane eləyir alanları. Burada ha, gələndən çoxsu deyir yarmarkada ucuzluqdur. Yer pulu zad yoxdur deyənə başqa yerlərdə yəni fərq çoxdur da. Burada yer pulu zad yoxdur deyənə yəni biz də elə bir üstünə pul da qoymuruq. Şorabaları hardan gətirmisiniz? İsmaillərdən. Öz məhsullarınızdır? Bəli. Hamısı öz məhsulumuz, evdə hazırlanan mallardır. Alıcılıq qabiliyyəti necədir? Maşallah, yaxşıdır. Pis deyil. Qiymətlər qane eləyir həm sizə, həm alıcılara. Çünki bazardan bizdə ucuzdur. Hər malda 2 manat, 3 manat ucuzdur bazarda. Həm də Allah kömək olsun, şərait yaradıblar, hər şeyini təmin eləyiblər. 1 manatda pul vermirik, öz məhsulumuzu gəlib satırıq. Necə lazımdır, sərf eləyir. Bizə də alanlara da. Türkan kəndi, Bakının Xəzər rayonu, Türkan kəndi. Öz məhsullarınızı? Bəli, bəli. Alıcılıq qabiliyyəti necədir? Yaxşıdır, bayramdır da. Pul almırlar bizdən, yer pul almırlar. Ona görə sərf eləyir də götürüb satırıq malımızı. Yaxşıdır, çox yaxşıdır. Qiymətlər qane eləyir? Da, asobinlə bir də mal uçunu var. Razı qaldınız yəni? Çox. Nə aldınız? Pendir aldım, qatıq aldım. Adi marketlərlə fərqi var qiymətlərdə? Var, var. Hansı rayondan gətirmisiniz? Samirabaddan qardaşım. Alıcılıq qabiliyyəti var? Şükür, pis deyil, yaxşıdır. Razıdırlar qiymətlərdən siz də, alıcılar da? Bəli, razıdırlar. 13 manat. 13 manatadır? Bəli. Mal əti? Bəli. Qoyun əti neçəyədir? 14 manat. Çox bahalıqdır. Çox bahalıqdır. Bazarlara getsin, buradan üzrün. Marketlər bundan ucuzdur. Ha, burada bahalıdır. Bax, çox... Bütün məhsullar? Hər məhsul, hamısı. Eyni, elə bil marketdən eyni alırsın. Çox bahalıq. Bahalıq da elə xanım, marketlərə gedin, bahalığa baxın. Bahalıq. Mən şəxsi təsərrüfatımdır. Mən də fındığımı, qozumu gətirirəm, mən də marketlərdən bahalıram. Mən nə etməliyəm? Marketlər bundan ucuz olur. Marketlərdə indirim olur. Burada heç indirim də yoxdur. Çox bahalıqdır. Marketlərdən bizlərdə qiymət yaxşıdır. Siz haradan gətirmisiniz? Balakəndən gətirmişəm. Öz məhsullarınız? Bəli. Necədir alıcılıq qabiliyyəti? Şükür Allah, indi pis deyil. Biz öz məhsulumuzda, öz fermamız var. Qəfəs şəraitində yetişdiririk. Yəni öz fermamızın məhsullarıdır. Hətta öz ailəmiz də bunun dadına baxır. Yəni çox gözəl, keyfiyyətli toyuqlar. Neçə verirsiniz bu toyuqlar? Bunlar serebrisi növüdür, ədədi 5 manat da. Necədir bazar? Bazar əla. Qiymətlərdən razısınız? Qiymətlər də münasibdir. Biraz da aşağı salsalar, laf yaxşı olar.
Kənddən şəhərə bayram yarmarkalarının yanında Qida Təhlükəsizliyi İnstitutunun səyyar laboratoriyaları da fəaliyyət göstərir. Vətəndaşlar yarmarkalarda satılan məhsulların keyfiyyət göstəricilərini öyrənmək üçün laboratoriyanın xidmətindən yararlana bilərlər. Belə hörmətli tamaşaçılar, bu sahada çatdıracaqlarımız bunlar idi. Bizi sosial şəbəkə hesablarımızdan izləməyə davam edin. Qaynaq xəttimiz isə sizi maraqlandıran və narahat edən mövzularla bağlı daima aktivdir. Həmçinin ekranda gördüyünüz frekansları yığmaqla Azerspace B2 vasitəsilə bizi həm Avropa, həm də Asiyada izləmək mümkündür. Eyni zamanda kabel yayımında Silikon, Bak Telekom və Citynet-də 10-cu, Connect TV-də 2-ci, KTV-də analog yayımında 12-ci, rəqəmsal yayımda isə 22-ci kanalda, Ailə TV-də isə IP yayımında 8, rəqəmsal yayımında 17, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV artıq ATV Plus-da da yayımlanır. Axtarış verməklə kanalımızı tapıb izləməyə davam edin. Sağ olun, sağlıqla qalın.